Hansı elə əməllərə imza atılır ki, özündən sonra xoş təəssürat bıraxmış olur? Götürək metro stansiyalarından birinin qarşısındakı mənzərəni. Stansiyadan çıxan sərnişinlər istər-istəməz pozitiv enerji əldə edirlər. Bu stres atan pozitiv enerji verən vasitə ilə buyurun siz də tanış olun. Paytaxtın İçərişəhər metro stansiyasının qarşısındakı ağacın gövdəsi üzərində yaradılan bu gülüş rəmzi metrodan çıxanları xeyli təəccübləndirir. Çox güman ki, gülümsəyən insan təsviri yaradana ağac elə özü stimul verib. Belə ki, ağacdakı gözlər və ağzın quruluşu elə təbiətə məxsusdur. Ona gülüş təqlidi bəxş edən isə bu karikaturaya ağac qabığında yaranmış ağza dişlər çəkməklə nail olub. Hər halda ağaca heç bir ziyan dəyməyib, dişlər qələmlə işlənib. Son vaxtlar şəhərin ciyərləri sayılan ağacların kəsilməsi faktlarının artması fonunda bu cür pozitiv addım ancaq təqdirə layiqdir. İnsanlar iş stresi altında və düşüncəli şəkildə sözün əsl mənasında onların yüzünə gülümsəyən bu ağacın yanından keçdikdə bir anlıq belə olsa ayaq saxlayırlar. Çöhrələrində də təbəssüm yaranır. Hər halda bu da bir nəticədir.